Biz bu parlament tribunasında növbəti dəfə Ermənistana müraciət eləməliyik ki, onlar Azərbaycana qarşı düşmənçilik siyasətinə son qoymalıdırlar. Naxçıvana maneəsiz gediş-gəlişi təmin etməlidirlər. Bu ölkənin gələcəyi Azərbaycanla, qardaş Türkiyə ilə dostluqdan keçir, kommunikasiya xətlərinin açılmasından gedir. Bölgənin gələcək inkişafı və Ermənistanın bir dövlət kimi mövcudluğu, əmin-amanlıq içərisində yaşaması qonşuları ilə normal münasibətlər qurmağından keçir. Ermənistan xalqı, Ermənistan siyasi rəhbərliyi bunu nə qədər tez başa düşsə, bu bölgənin inkişafına bir o qədər böyük təkan vermiş olacaq. Mən eyni zamanda düşünürəm ki, bugün biz buradan həm də Türk dövləti saydığımız İran İslam Respublikası da Azərbaycana münasibət döz siyasətini dəyişməlidir. Onların rəsmilərini, səfirlərini, Azərbaycan xalqını qıcıqlandıran, münasibətlərimizə zərər verən açıqlamalardan onlar çəkinməlidirlər. Necə ki, Ermənistanın Azərbaycana münasibətdə yürütdüyü düşmənçilik siyasəti heç bir nəticə vermədi, İranın da Azərbaycana münasibətdə yürütdüyü bu bəzi hallarda təzyiq, bəzən gözdən salma, bəzən daxilimizdə ayrı-ayrı qruplardan istifadə etmək məqsədi ilə müəyyən təxribatlar törətmək cəhdləri də heç bir nəticə verməyəcək. Ona görə İran da nə qədər tez düz yola qayıtsa bir o qədər yaxşıdır.